Every morning Timur Mardaliyev enters his office in Baku with positive feelings. He is a web developer. He loves his job very much. Məqsədimiz Azərbaycana yeni və interaktiv saytlar gətirməkdən hasılar ki, istifadəçi tərəfindən həm bəyənilsin, həm sevilsin. Ondan əlavə olaraq müştərilərimizi qane etsin, onların vermək istədiyi mesajları öz alıcılarına və ya öz istifadəçilərinə çatdıra bilsinlər. He is the boss of a team of five. They want to bring better web design to Azerbaijan. Mütləq şəkildə mobil telefonları və planşetlə daxil olan ki, onlar üçün ekranda xüsusi formada açılmalıdır. Yəni biz buna xüsusi önəm veririk. They call themselves the old team, like the wise bird. Presently they are producing their own websites as a showcase of their work. Saytı yaradılmanın məqsədimiz, yəni biz öz müştərilərimizə və ya bizə yəni müraciət edən şəxslərə, yəni özümüzü göstərə bilərik ki, yəni biz kimi nə işlərlə məşğul olmuşuq və hal-hazırda hansı işlərlə məşğulluq və indiki və gələcəkdəki olan layihələrimizi yəni sırf olaraq yəni bunlardır. Yəni orada hər hansı bir xüsusi dərin bir fəlsəfə yoxdur. If you want to check it out, go to owl.az.